Martın 19-undan Fransa qoşunları Rusiyanın Ukraynaya müdaxiləsindən sonra NATO-nun regional təhlükəsizliyi gücləndirməsi çərçivəsində Estoniyadakı hərbi bazada təlimlərə başlayıb. Fransa Estoniyanın çətin ərazilərində ixtisaslaşmış əsgərlər tələbinə cavab olaraq Grenoble-da yerləşən Alp ovçularının 7-ci batalyonundan qoşun göndərib. Alp ovçuları eyni zamanda şəhər, səhra və ya tropik meşə döyüşlərində ixtisaslaşıb və Mali-də xidmət keçiblər. Sur les chargeurs, les flingues, est-ce que vous portez sur le gilet? Surtout pour les chargeurs PA.